Salam hörmətli izləyicilərim. Bugün sizə belə bir həm asan toxunan, həm də çox gözəl görünən bir naxışın toxunmasını istəyirəm göstərim. Sapım da ki 100 qramlıq 220 metrəlik sapdır. İlməkləri də ki 2-2 götürürük bunları. Rezinkanı da ki mən belə toxudum. Kimin ürəyi necə istəyir, hələ də toxuya bilər. Bundan jilet, jaket, sviterə, nə istəsəz toxuya bilərsiniz. Çox gözəldir, çox da asandır toxunuşu. Bunun üçün belə bir sapı götürürəm. Qısa formada yığacağım bunun üstünə. Küçük yığırıq ilməkləri. 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16 ilmək yığıram. 16 ilmək bəs eləyər. Buradan da bir düyün atıram. Bu artıq sapı da buradan kəsdim. İndi burada mən rezinka toxumuram. Bütün ilməkləri tərs toxuyacağım. Birinci ilməyini də toxuyuram. Birinci sıra olduğuna görə. Qalan ilməkləri də hamısını tərs toxuyuram. İndi tərs üzdən də bir sıra tərs toxuyuram. İndi burada düz üzüdür. Düz üzdən birinci ilməyi götürürəm, kənar ilməyi toxumuram. Burada bir artırma eləyirəm. Bu 2 ilməkdən bir ilmək çıxardıram. Yenə bir artırma elədim. Bu 2 ilməkdən bir ilmək çıxardım. Bütün ilməkləri axıra qədər belə toxuyuram. Bir artırma, ikisindən bir ilmək çıxardım. Birini artırdım. 2 ilməkdən bir ilmək çıxardım. Kənarı da tərs toxudum. Tərs üzdən bütün ilməkləri hamısını tərs toxuyuram.
İndi bura düz üzdür. Düz üzdən kənarı götürürəm. Toxumuram. Bu hansı ki artırdığım ilmək vardı. Onun üstündəki ilməyi düz toxuyuram. Bu birisi ilməyi tərs. Burada da bir düz, bir tərs olur. Artırdığım ilməyin üstündəkini düz toxudum. Yanındakini tərs toxuyuram. Kənarı da tərs toxudum. Tərs üzdən yenə hamısını tərs toxuyuram. Kənarı götürürəm, qalan ilməkləri tərs toxuyuram. Kənarı da tərs toxudum. Bir sıra naxış artıq bitdi. İndi ikinci sıranı başlayırıq. Birinci sıradan necə başlamışdıqsa bu formada da toxuyuruq. Bir sıra da toxuyacağım. Kənarı götürdüm. Bir artırma elədim. 2 ilməkdən bir ilmək çıxardım. Yenə bir artırma elədim. 2 ilməkdən bir ilmək çıxardım. Axıra qədər heç bir dəyişiklik olmur. Axıra qədər eyni qaydada hamısını toxuyuram. Birini artırdım, ikisindən birini çıxardım. Bir artırdım, ikisindən birini çıxardım. Kənarı da tərs toxudum. Bu formada. Tərs üzündən hamısını tərs toxuyuram. Kənarı götürdüm. Qalan ilməkləri hamısını tərs toxuyuram. Belə. İndi düz üzdən kənarı götürürəm. Bu artırdığım ilməyin üstündəkini düz toxuyuram. Yanındakini tərs. Bir düz, bir tərs. Bir düz, bir tərs. Bu da kənar ilməkdir. Kənarı da tərs toxuyuram. Belə tərs üzdən hamısını tərs toxuyuram. Kənarı götürürəm. Qalan ilməkləri hamısını tərs toxuyuram. Kənarı da yenə tərs toxudum. Bu formada toxuyuruq. Axıra qədər eyni, heç bir dəyişiklik olmur. Belə bir naxış alınır.
Sağ olun. Gələn videomda görüşənə qədər.